Salam dostlar, hoş gördük hər birinizi. Bugün qışa hazırlıq lobi edirik. İnşallah ki, yaxşı olmaz. Gitsin. Gitsin. Gelsin mi? Balın qaymağını tutur, o da elə bilir, qaymağı. Balın qaymağı. Bu baldan xeyirli bir şeydir, balın qaymağı. Bir də bu qaymağdan süzülən həmin bal, o daha xeyirli. Doğradıqdan sonra lobyaları yuyuruq. Tankaları yuyuruq, silirik. Lobyaları bankaya doldurur. Doğranmış lobyaları bankalara doldurdu. Üzerine soyuq su ala veririk. Bizim ölkəmizdə lobyanı qışa bu cür saxlayırlar. Sizin ölkənizdə necə saxlayırlar? Çox xahiş edirəm, rəy verməsində bildirəsiniz. Dear subscribers, in English, if you want to have our recipes, subscribe to our channel. Don't forget to like. Qazanın dibinə dəsmal qoyuruq, bankalar qaynayanda qırılmasın diye. Soyuq su, qazana da soyuq su tökürəm. Qazanı ocağa qoyduq, 3 saat qaynamağını gözləyirik. Lobyalarımız qaynayana kimi nahara yemək hazırlayaq. Lobya yeməyini hazırlamaq üçün 2 ədəd orta boy soğan götürürük, 3 ədəd pomidor, lobya, kərəyağı, bir də ki, üzəri üçün yumurta vuracağım. Bir diş də sarımsaq əlavə edəcəm. Thank you.
Artıq dəyərli izləyicilər, üçüncü gündür ştirlər demək olar ki, özünü tutubdu, hətta çiçək də açıb. Hətta xiyar ştirlər də əli olubdu, baxın, artıq çiçək açıb, üstündə də barəcə xiyar var bir dənə. Ona görə də yerə peyin verməyə heç qorxmayın. Baxın, peynin səbəbinə üç günə bu boyda olur. Bu iki fərələrimizin yumurtasıdır. Bu bilmirəm hansı toyuğun yumurtasıdır, maşallah. Sındırım görürüm. Peki bunun için iki sar. Aa, iki sarlı değil. Maşallah. Bu kuş yumurtasını pişir. Faizli. Faizli. Ya ben yememişten değil, yumurta yiyende dayanabilmeyeceğim. Öyle koksundan belli silme o. Ellerine sağlık. Tamam da değil ya bu. Artık bankalar 3 saat kaynadı.
İndi ağızlarını bağlayaq. Bankalar gıcıqırmasın deyə hər bankaya bir ədəd tetraskinin tabletkası atırıq.